Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dəm qazı ölümə səbəb olub. Yevlaqda kişi, Sumqayıtda isə qadın hamamda dəm qazından zəhərlənərək ölüblər. 32 yaşlı kişi yaşadığı evdə dəm qazından boğularaq ölüb. Hadisə Yevlaqda baş verib. Şəhər sakini Elçin Əliyev vana otağında olan zaman dəm qazından zəhərlənib. Onu yaxınları xəstəxanaya çatdırsalar da həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Sumqayıtda da 3 uşaq anası dəm qazından boğulub. Bədbəxt hadisə şəhərin 4-cü mikdə baş verib. Az yaşlı uşaqları ilə kirayədə qalan 30 yaşlı Ruziyə Məmmədova hamam otağında dəm qazından boğularaq ölüb. Onun meyiti aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.